Cəbrayılov Rafael Kamiloğlu 28 dekabr 1958-ci ildə anadan olub. 1976-cı ildə Şirvan şəhər 9 saylı orta məktəbi bitirib. 1985-92-ci illərdə Sabirabad rayon prokurorluğunun müstəntiqi və baş müstəntiqi, 1992-ci ildən isə Azərbaycan Respublikası baş prokurorluğunda müxtəlif məsul vəzifələrdə çalışıb. Rütbəsi ədliyyə müşaviridir. Üçüncü çağırış Azərbaycan Milli Məclisinin deputatıdır. 9 saylı Binəqədi 2-ci seçki dairəsindən deputat seçilib, bir tərəfdir. Hüquq siyasəti və dövlət quruculuğu komitəsinin üzvüdür. Rus və ingilis dillərini bilir. 50-dən artıq elmi publisistik məqalənin müəllifidir. Ailəlidir, 2 övladı var. Rafael Cəbrayılov hal-hazırda Şirvan şəhərinin deputatıdır. O, 2015-ci ildə Şirvan şəhərinin deputatı seçilib. Bundan öncə, 2005-ci ildə və 2010-cu illərdə 9 saylı Binəqədi 2-ci seçki dairəsindən deputat seçilib. O, deputatlıq fəaliyyətində hansı işlərlə məşğul olub və mənsub olduğu rayon üzrə hansı işlərin görülməsində iştirak edib. Mətbuatda Rafael Cəbrayılov haqqında xeyli yazılar dərc edilib. Daha çox onun haqqında negativ yazılar yer alıb. Rafael Cəbrayılovla bağlı iddialardan birinin yaranmasına səbəb keçən seçkilərlə bağlıdır. Hələ bir neçə il əvvəl keçmiş Azərbaycan Beynəlxalq Universitetinin rektoru Elşad Abdullayev bəyan etmişdi ki, o, daha bir deputatın ifşasına həsr edilən video yaya bilər. Elşad Abdullayevlə seçki müzakirələrini əks etdirən video görüntülərdən sabiq Yeni Azərbaycan Partiyası deputatı Gülər Əhmədova Rafael Cəbrayılovu da öz gücü ilə deputat seçdirdiyini demişdi. Abdullayevə mandat vəd edən Əhmədova bildirmişdi ki, onun gücü kifayət qədərdir. Stat. Rafael qalmışdı kənarda, bilmirdi nə etsin. Mən onun işini həll elədim. Rafael Cəbrayılov gətirib pulunu verdi, işi də həll olundu. Bu məqamda kanalonç olaraq onu da xatırladaq ki, Rafael Cəbrayılovun deputat mandatını rüşvətlə aldığı barədə indiyə qədər mediada bir neçə dəfə informasiyalar yayılıb. Hələ 2010-cu ildə mediada yayılan məlumatlarda 9 saylı Binəqədi seçki dairəsindən deputat seçilmək üçün Cəbrayılovun 3 milyondan çox pul xərclədiyi bildirilir. Lakin həmin informasiyada Rafael Cəbrayılovun deputat seçilməsinə köməkliyi Gülər Əhmədovanın deyil, spiker Oktay Əsədovun etdiyi qeyd olunmuşdu. Milli Məclis tarixində həm pulundan, həm də sağlamlığından oldu deyə biləcəyimiz şəxslərdən biri olan Cəbrayılovun yaxın çevrəsi deputatın həmin ərəfələrdə güclü stres keçirdiyini deyir. Rafael Cəbrayılovun bir neçə dəfə məlum hadisələrdən sonra yaşadığı stresə görə müalicə olunduğu iddia olunur. Belə ki, Cumhuriyet.az media üzərindən araşdırmalar zamanı o məlumatı əldə edib ki, Gülər Əhmədova söhbətindən özünü xilas edə bilən deputatın biznesinin çöküşü indi onun qarşısında duran ən böyük problemlərdən birinə çevrilib. İş ortaqlarının kənara çəkilməsindən sonra çıxılmaz vəziyyətdə qalan Cəbrayılov üçün bu dəfə deputatlıq qalxanına daha çox ehtiyac yaranıb. Qeyd edilir ki, seçkidən seçkiyə seçiciləri yada salan Cəbrayılov nə parlamentdə Şirvanın problemlərini dilə gətirib, nə də verdiyi vədlərə əməl edib. Geniş biznes şəbəkəsinə sahib Rafael Cəbrayılovla bağlı qalmaqallar bununla yekunlaşmır. Belə ki, Cəbrayılovla bağlı son dövrlərdə 3 xoşa gəlməz xəbər yayılıb. Hər üçünün də deputat və qardaşı başqalarının pulunu mənimsəməkdə ittiham olunur. İllər öncə Bakı şəhərində yerləşən Lombardda işləyən Osman Hacıyevin müəssisəsinin daimi müştərisi Mirəhməd Abbasovla dostluq əlaqələr yaranıb. Abbasov övladları üçün ev almaq istəyən Hacıyevə deputat Rafael Cəbrayılovla şərik olduğunu və ona çox münasib qiymətə ev ala biləcəyini söyləyib. Evin kvadrat metrindən çox böyük endirim etdirən Mirəhməd Abbasov Osman Hacıyevin etimadını qazanıb. Osman Hacıyev Rafael Cəbrayılovun qardaşı Elşən Cəbrayılovun adına olan dərhal MMC tərəfindən Mehdiabad qəsəbəsində inşa edilmiş Binəqədi Gənclər şəhərciyində yerləşən kompleksdəki 2-ci bina 1-ci blok 3-cü mərtəbədə yerləşən 117 kvadrat metrlik mənzili alıb. Bunun üçün Mirəhməd Abbasova 52 min manat ödəyərək mənzilin müqaviləsini və ödəmə çekini təhvil alıb. 14 sentyabr 2012-ci ildə Elşən Cəbrayılovla bağladığı müqavilə ilə ev sahibi olduğunu düşünən Osman Hacıyev binanın başa çatmasını gözləməyə başlayıb. Lakin bu yaxınlarda bina ilə bağlı şikayətlər artınca o da narahat olaraq 52 min manat ödədiyi evin taliyi ilə maraqlanmağa başlayıb. Lakin gözləmədiyi bir münasibətlə qarşılaşıb. Dərhal MMC-dən bildirilib ki, sənin müqavilən ləğv edilib və ev filan yoxdur. Osman Hacıyev haqlı olaraq pulunu istədikdə isə get məsələni Mirəhmədlə həll elə deyə kobud cavab alıb.
Daha sonra isə Mirəhməd Abbasov Rəfail Cəbrayılovla anlaşaraq bütün pulları güya deputatın sürücüsünün mənimsədiyi yalanını ortaya atıb. Stat. İddia etdilər ki, güya mən də pulu sürücüyə vermişəm, halbuki müqaviləni mənimlə imzalayan Elşən Cəbrayılovdur, qəbzi də təqdim edən Mirəhməd Abbasov. Mən tanımadığım və aylıq maaşla çalışan şəxsə necə bu qədər pulu əmanət edə bilərdim? Bütün bunlar Azərbaycan millət vəkili adına yaraşmayan dələduzluqdan başqa bir şey deyil. Əgər deputat yaxınında olanlardan xəbərsizdirsə, lütfən sinəsində gəzdirdiyi deputat nişanına hörmət əlaməti olaraq bu özbaşına alğa çarə qılsın. Ötən ilin son aylarına qədər sabiq deputat Çingiz Əsədullayevlə yediyi içdiyi ayrı olmayan Cəbrayılovun şəriki Mirəhməd Abbasov söhbətlərində sabiq nazir Eldar Mahmudovun adından istifadə edirdi. İndi isə başqa bir vəzifəli şəxsin adından istifadə edilir. Lakin Cəbrayılovun həm də baş nazirin müavini Əli Həsənovla yaxın münasibətinin olduğu və Qaçqınkom sədrinin onun gizli şəriklərindən olduğu vurgulanır. Bəs Şirvan sakinləri öz deputatlarını tanıyırmı? Sakinlər arasında sorğu keçirdik. Sakinlərin bir qismi deputatlarını tanımadıqlarını bildirdilər. Demək ki, mənsub olduğu rayonun sakinlərinin də heç bir rəğbətini qazanmayan Rafael Cəbrayılov haqqında yazılanların həqiqəti əks etdirməsi istisna deyil. Aqsaqal, Şirvan şəhəri deputatını tanıyırsınız mı? Valla yadına qalmıyor. Yox, salam deyək. Tanımır, Ha? Şirvan şəhər deputatını tanıyırsınız mı? Şirvan şəhər deputatını tanıyırsınız mı? Bəli, tanıyırım. Kimdir? Rəfail Cəbrayılov. Adını eşitmişəm, yəni özünü tanıyırım. Bəli, tanıyırım. Kimdir? Rüstəm. Rüstəm oldum. Prokurordur, keçmiş prokurordur. Adını tam olaraq bilmirsiniz? Yox, adını bilirdi. Bizim restoranasında işləyirdi, yaxşı bilirdi. Ancaq deputat seçiləndən bəri onu görmüş. Çox sağ ol. Kimdir? Şirvan şəhərinin deputatı Rəfail Məllim Cəbrayılov. Çox sağ ol. Salam əleyk. Şirvan şəhər deputatını tanıyırsınız? Yox, tanıyıram. Kimdir? Qancağın olacaq, Ayaz yığır. Ayazdan cəfamın nəsini bilmirəm. Ayaz olmalı. Rəfali, tanıyıram. Əvvəldə Sabirabadda prokuror işləyir. Axsaqal, Şirvan şəhərinin deputatını tanıyırsınız mı? Buyur. Salam əleyküm. Salam. Ana, Şirvan şəhər deputatını tanıyırsınız mı? Görməmişsiniz yəni. Bəs onun iş prinsipi nədən ibarətdir, onu bilirsinizmi? Valla bilmirəm, mən heç nə bilmirəm onu bilmirəm. Salam əleyküm, Aqsaqqa. Şirvan şəhər deputatını tanıyırsınızmı? Tanıyırım. Kimdir? Cəbrayılov Rəfail. Haranı? Şirvan şəhərinin deputatın. Valla, mən çözüldüm.